İran İslam Respublikasından müsabiqəmizə seçilən Pedram Rəncbərdir növbəti ifaçımız. Pedram, axşamınız xeyir. Axşamınız xeyir. Salam deyirəm bütün münsif əziz münsif heyətinə və bütün görənlərə və İrandan baxan görənlərə. Bugün Osmanlı zərbi muğamı oxuyacağım. Uğurlar Pedram sizə. Buyurun səhnəyə. Yeah.
olsaydım erdim ama. Ay torpağdayım dayım dayım feleken sen subut eyle. İfasını təqdim etdi. Söz Münsiflər Heyətindədir. İlqar müəllim, buyurun. Bugün Pedram, bütün Bakının üzərində bizim döyüş təyyarələri bir yüksək pilotaj nümayiş elətdirirdi və bütün dünya baxırdı ona, bütün dünyaya bir Türk döyüş ruhunu göstərirdi. Və sən bu axşam Osmanlıda bizdə öz sənətində, muğam sənətində həmin yüksək pilotajı nümayiş elətdirdin. Təşəkkür edirəm sənə. Və həmin o Türk döyüş ruhunu bu zalda bizim üçün yaratdın. Mən dəstgahlara qədər söz vermişdim, onu verməyəcəm, amma Arif müəllim burada mənim doqquzumu bağladı. Mən də ustadın sözündən çıxmaq istəmirəm. 10 bal, təşəkkür edirik İlqar müəllim. Arif müəllim, buyurun. Padıram, balam, aziz cəsardan almışsan, hə, bu nədir? Maşallah, maşallah. Allah saxlasın səni. Mən də sənə 10 verəcəm, yox. Çox cəsarətli oxudun. Osmanlı çətin verirmiş müğandı. Öhdəsindən gəldim, mən də sənə 10 verəcəm. 10 bal, təşəkkür edirik. Səkinə xanım, buyurun. 9 bal, təşəkkür edirik. Mələk xanım, buyurun. Pedram bugün həm də valideynlərindən güc aldı. Burada əyləşiblər, onu izləyirlər, dinləyirlər. Onları da salamlayaq. Və bir də doğrudan çox cəsarətli bir ifa oldu. Sadəcə axırda taş olsaydım, ərərdim, torpaq idim, dayandım. Orada bəs elirdi, bir də zilə qalxdım, bir də səsini yordun. Bax belə, bugün mən də sənə 9 bal verəcəyim. Təşəkkür edirik. Fərqanə xanım, buyurun. İlqar mənim dedi ki, təyyarələr kimi qaldırdım bizi göyə, amma təyyarə az qalmışdı partlasın. Şükür Allaha ki, salamat eyindin yeri. Sən bizim həmişə qonağımızsın. 9 bal, təşəkkür edirik. Sərdar müəllim, buyurun. 9 bal. Teyyub müəllim, buyurun. 9 bal. Nəzakət xanım, buyurun. 9 bal. Təşəkkür edirik hər birinizə ümumilikdə. Pedram Rəncibər, bugünkü ifasına görə Münsiflər Heyəti üzvləri tərəfindən ballar hesablanır. Neçə balla qiymətləndirildiniz? Qeyd edək sizi. 74 balla qiymətləndirdilər. Gözləmə otağına yola salırıq. Uğurlar arzulayırıq.